Qasıq yırtığı qasıq nayəsində daxili orqanların qarın ön divarındakı defektdən dəri altına sonradan xəyalığa enməsidir. Qasıq yırtığının sağ və sol tərəfli olmaqla çəp qasıq yırtığı, düz qasıq yırtığı və bud yırtığı formaları vardır. Qasıq yırtığının müalicəsi yalnız cərrahi yolladır. Bu xəstəlik vaxtında aşkarlanıb, əməliyyat olunmazsa yırtıq boğulmalarına gətirib çıxara bilir ki, bu da öz növbəsində həyat üçün böyük təhlükə daşıyır.